Dostlar, İstanbul'un en turistik mekanlarından olan Sultanahmet Mescidine gelmişiz. Zaten filmlerde, videolarda görürük. İstanbul'a gelip de Sultanahmet'i, Ayasofya'nı ziyaret etmemek de olmaz. Şimdi daxil olacağız məscidin içine. Görək necədir. Ve xanımların başında örtməsi şərtdir. İslami qaydalara əsasən, əlbəttə. Ve bu da Sultanahmet məscidinin daxilidir. Qarşıda insanlar namaz qılır, yəni ibadət öz yerində, ama turistler de məscidi ziyaret eləyə bilirlər, əziz dostlar. Çox geniş və çox hündü bir məsciddir. Gündəzi bəlkə də 30 metr, bəlkə də hündür olar. Eyni zamanda təmir də gedir çöl hissədə. Dostlar, mən də məscidə gəlmişkən istədim iki rükət ziyarət namazı qılım. Allah hər kəsin duasını qəbul eləsin. Deməli, Ayasofya biraz böyük olduğundan giriş bir tərəfdən, çıxış digər bir tərəfdəndir. Turistlər gəlir, baxır, bura və içəridə olunda səs eşidirdiniz, təmir gedən hissədir. Məscidin həyatı da gözəl, genişdir, yaşıllıqla doludur.